Baxın, bir insanın nə hiss elədiyini sadəcə empati quraraq bir qədər anlamağa və təxmin eləməyə çalışa bilərik. Bir insanın nə hiss elədiyini biz hiss eləyə bilmərik, yoldaşlar. Bunu hiss eləməyimiz üçün o insanın özü olmağımız lazımdır. Onu sadəcə yaşayaraq hiss eləyə bilərik. Eyni təcrübəni yaşayaraq təxmin eləyə bilərik. Çünki dil, düşüncə və sözlər sadəcə simvollardır. Bu tam olaraq təcrübənin özü ola bilməz. Məsələn, alma sözü almanın özü ola bilməz. Çiyələk sözü çiyələyin özü ola bilməz. Çiyələyin dadını mənə izah eləyə bilərsinizmi? Kim izah eləyə bilər? Çox xahiş edirəm. Əsiyyəzadə Mehriban Bakı Dövlət Universitetində oxuyuram. Məncə, çiyələyin dadını mən sizə izah eləyə bilmərəm, yalnız onun görünüşünü deyə bilərəm. Çiyələyin dadını mən hiss eləyirəm, özüm yiyəndə hiss eləyirəm. Siz də onu yiyərək hiss eləyə bilərsiniz. Çiyələyin necə bir dadı var? Necə, şirindir. Bir də qəşəngi gəlir. Çox gözəl. Amma bir məqamda var ki, biz almanın dadına da təxminən eyni şey deyə bilərik. Düzdürmü? Şirin dedikdə, siz çox doğru vurğuladınız. Şirini çox şeyə aid eləmək olar, çiyələyin dadını hiss eləmək üçün onu yeməyimiz lazımdır. Empati bacarığı ilə o duyğuları hiss eləmək fərqli-fərqli şeylərdir, yoldaşlar. Sözlər sadəcə simvollardır. Onlar qarşı tərəfə veriləcək mesajların şifrələnmiş kodlarıdır. Biz bunu şifrəliyirik, sözlərlə ötürürük. Qarşı tərəfin beyni eyni şifrələri açır, amma bizim istədiyimiz kimi açmır, öz istədiyi kimi açır. Elə deyilmi? Mən konsert dediyim zaman mənim düşündüyüm konserti düşünmürsünüz. Təcrübənizdəkini düşünürsünüz. Mən müəllim dediyim zaman mənim düşündüyüm müəllimi də düşünmürsünüz. Öz təcrübənizdə hansı varsa onu düşünürsünüz.